Ey uca, ey əzəmətli, ey bağışlayan, ey mərhəmətli. Sən misli olmayan, eşidən və görən əzəmətli Rəbsən. Və bu həmin aydır ki, onu digər aylardan əzəmətli, kəramətli, şərafətli və fəzilətli etdin. Və bu həmin aydır ki, onda oruç tutmağı mənə vacib etdin. Bu, Ramazan ayıdır. O ay ki, haqqı nahaqdan ayıran və hidayət üçün aydın dəlil olan Quranı nazil etdin. Min aydan daha xeyirli etdiyin Qədir gecəsini də bu ayda qərar verdin. Belə isə, o kəs ki minnət qoyur, ona minnət qoyulmaz. Cəhənnəm ateşindən azad edib cənnətə daxil etməklə, mənə minnət qoyur.